Salam kanalımızın dəyərli izləyiciləri, hər vaxtınız xeyir olsun. Bugün sizlərə Yasamal rayonu Asan xidmətinin arxasında satışa çıxmış sosial evlərdən super təmirli mənzili təqdim edəcəm. Mənzilimizin ümumi sahəsi 66 kvadratmetrdir, qanuni iki otaqdan ibarətdir. 10 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Qazı suyu işığı daimidir, sənəd çıxarış kupçadır. Dövlət ipotekası təhsillənmiş şəxslər mənzili rahat ipotekaya salıb, götürə bilərlər. Bütün sənədlər hamısı hazırdır. Yığılmış paket sənəd şəklində tam qaydasındadır. Mənzili ətraflı sizə çəkib təqdim edəcəm. Videonun sona kimi izləyin. Bütün məlumatlar qeyd olunacaqdır. Dəyərli izləyicilər, başlayaq mənzilimizin giriş xol hissəsindən. Burada mənzilimizin giriş qapısı yerləşir. Belə bir xol hissəmiz bizi qarşılayır. Sağ tərəfdə sanitar qovşağımız, mətbəximiz, geniş güzgülü koridorumuzda şkafımız, qonaq otağımız və yataq otağımız ayrı-ayrılıqda yerləşir. Başlayaq qonaq otağımızdan ətraflı təqdimatı. Mənzilimizin geniş ölçüyə malik qonaq otağı var. Nəzərinizə çatdırım ki, sosial evlərin təmiri kimi təmir deyil, bu təmir mənzil sahibi tərəfindən şəxsi olaraq təmir olunmuşdur. Yəni, təmirinə söz ola bilməz. Mənzilimizin qonaq otağı geniş, işıqlı, gün düşən mənzildir. İşıqlı aboylardan, ağ qapılardan istifadə olunub, zövqlə təmir olunmuş vəziyyətdədir. Qonaq otağımızı təqdim etdik. İndi isə yataq otaqlarımız və yataq otağımız və mətbəximizlə ayrılıqda tanış olaq. Burada mənzilimizin yataq otağı yerləşir. Yataq otağımızda zövqlə yığılıb, divara mebellərimiz yığılıb, tam hazır, yaşayışa hazır vəziyyətdədir. Mənzildə təmirdən sonra çox az bir müddət yaşayış olub. Yataq otağımız. Xolumuzda geniş güzgülü şkafımız, lüstrlarımız. Mətbəximiz də ətraflı sizə təqdim edib. Mətbəximizdən eyvanımıza çıxışımız var. Bu şəkildə yığılmış mətbəximiz var. Mənzil gün düşən tərəfdir. Videodan da aydın şəkildə görsənir. Həm qonaq otağına, həm yataq otağına, həm də mətbəximizə geniş günəş şüası daxil olur. Sanitar qovşağımız da belə bir şəkildə yığılmışdır. Duş qabin, aksesuar lazımı, bütün hər şey yığılıb hazır vəziyyətdədir. Bir daha mənzil haqqında ümumi məlumatımızı qeyd edim. Mənzilimiz yerləşir Yasamal rayonu Asan xidmətinin arxasında, sosial evlər deyilən ərazidə, 10 mərtəbəli binanın 8-ci mərtəbəsində, 65 kvadratmetr ölçüyə malik, qanuni iki otaqlı mənzildir. Qazı suyu işığı daimidir, sənədimiz çıxarış qupçadır. İpotekaya yararlıdır. Mənzilin qiymət barədə məlumat şərh bölməsində qeyd olunacaqdır. Qeyd olunan qiymətə mənzilin əşyasız qiymətidir. Əgər istəyən olsa, əşyaları da qiymətləndirib, onu da mənzildə saxlamaq mümkündür. Qeyd olunan qiymətə mənzildir. Kladovkadakı bu şkaf, bir də mətbəx mebeli daxildir. Dəyərli izləyicilər, videonu bəyənib kanala abunə olmağı unutmayın. Kanala abunə olaraq satış olan mənzillərdən dərhal xəbərdar ola bilərsiniz. Buyurun, növbəti mənzillərdə görüşənədək.